Fermerlər öz məhsullarını rahatlıqla xarici bazarlara ixrac edə bilmələri üçün onlar hər şeydən əvvəl xarici bazarlardakı müştərilərinin tələblərini düzgün qavramalı, başa düşməli və öz hazırlıqlarını əkin prosesindən başlayaraq və yaxud məhsulun ərsəyə gətirilmə prosesindən başlayaraq düzgün istiqamətləndirməlidirlər. Onlar, əgər onların müştərisi onlardan tələb etdiyi ölçüdə, görünüşdə, keyfiyyətdə məhsullarını istehsal edə bilməsələr, ixrac bazarlarında nəinki mənfəət əldə etmək, çox böyük itkilərlə nəticələnən əməliyyatlar həyata keçirmək riskləri böyükdür. Buna görə də hər şeydən vacib məhsulun düzgün formada yetişdirilib, lazımi formada yetişdirilib ərsəyə gətirmək birinci prioritetdir. İkinci olaraq, fermer məhsulu necə qablaşdırılmalı olduğu, necə çeşidləyib hazırlamalı olduğu haqqında da ciddi professional məlumatlara sahib olmalıdır. Bundan sonraki proseslər isə gömrük işlərinin görülməsi. Burada qanunvericiliyi öz deyək, ixracatını həyata keçirəcək qədər bilməli, logistikadan sərfəli şəkildə necə istifadə etmək olar, bundan xəbərdar olmalı və məhsulu satışını həyata keçirdiyində müştəri ilə necə müqavilələr əsasında ticarət münasibətləri qurarsa, daha güvənli, daha təhlükəsiz əməliyyatları nəticələndirə biləcəyi haqqında ciddi məlumat sahibi olmalıdır.